Rafizlər deyirlər ki, Ömər öləndə Ümmü Gülsümün 5 yaşı var idi. İndi onunla necə evlənə bilər? Bu doğrudurmu? Ümmü Kulsumla evlənib Ömər radiyallahu anhum. İndi onlar çox şey desələrdi, 5 yaş, balaca elədilər uşağı, qızı. Kuleynidədir. Kuleynidədir. Babın adı ki, Əli Ümmü Kulsumu verdi Ömərə. 6 dənə deyəsən rivayət gətirib orada. Bəli. Bilmirlər necə şeyləsinlər. Gah deyirlər cindir, gah deyirlər oğruyub, qaçırıb. Gah deyirlər ki, şüfatlılar 5 yaşı var idi. Ona oxşayan idi gəlir. Ona oxşayan idi, cin idi. Ümmü Gülsüm evdə... Deyirsiniz, onlar, çünki onların üsulun, qaydaların bu hadisə dağıdır. Çünki onlar ən böyük düşməni Ömər deyiblər. Bu tərəfdən də bir ağlı olan adam deyəcək, bu əgər düşməndirsə belə, necə qızını verir? Əli öz qızın, Fatimədən olan qızını verdi Ömərə. Sizin sözlə düz gəlmir axı. Bu boyda da təqiyyə. Kitablarında da, öz kitablarında. Öz kitablarında. Yəni, kitablarında var ki, Əli Ümmü Kulsumu verdi Ömərə. Bu hətta şeyx bəziləri... Məşhurdur. Sadəcə problem nədədir, bilirsiniz, qardaşlar? Şeyələr fikir versiniz onların mövzə deyənlərinə və s. Onlar belə şeylərdən danışmırlar. Məsələn, çox şeylərlə danışanda, məsələn, deyirsən ki, Ömər, Əlinin uşaqlarından biri adı Ömər idi, Əbu Bakır idi, Osman idi. Təbii ki, başqa arvadlarından. Əlinin bir dənə Fatimə deyildi ki, Fatimə radiyallahu anh dünyasını dəyişəndən sonra Əli bin Əbi Talib bir neçə dənə qadın aldı. O qadınlardan uşaqları oldu onun. Məsələn, tutaq ki, indi görməzsən Şiyə Əbu Bakır adı qoysun və ya Ömər adı qoysun və ya Osman adı qoysun. Bir yandan dedilər, biz Əhl-i Beytin yoluna gedirik. Yəni, Əli bin Əbi Talib nə? Uşaqları idi da, Əlidən idi onlar. Onlar Əlidən idi, radiyallahu anhudan. Yəni, məsələn, bu şeylərdən danışmırlar. Çox şey var. Çox şey var onların kitablarında, öz belə əsas kitablarında, hansı ki, onların belə zahirdə dediklərinə müxalifdir. Lakin onlar ümumi kütləyə bunu danışmırlar. Əsas danışılan nədir? İmam Hüseyni öldürdülər. Kərbala. İmam Hüseyni öldürdülər. Səbəssalam. Yəni, bütün fikir, necə deyirlər, Rusça ideologiya bunun üzərində qurulub. Ki, haqqı demək lazımdır, məqsəd də hakimiyyətdir. Zalım, yəni hakimə susmaq olmaz, hakimə qarşı çıxmaq lazımdır, deyək Hüseyin, bax, qorxmadı. Hüseyin kim olun? O təbliğ olunur. O Kərbala faciəsində əslində o təbliğ olunur. Bəli.